boyunca güne bakan da. A velocidade 100. Efendim, hemen o baş vermiş hadiseden sonra bizim prodüser İlham ben telefonladım, bana SMS geldi ve hemen o SMS'i de ben mutlak okumak istedim. Bu SMS'i bize göndermişti Günel. Demeli, bay yazanları ben burada yavaş yavaş okumak istedim. Demeli böyle, bu taraftan da ben diyanım. Ben nömrəni çalışacağım, bağlayım görsənməsin. Belə, mən Günel, mənim haqqımda gözəl kəlmələr etdiyiniz üçün çox sağ olun. Kanal kimi sizinlə də məhkəməlik olmaq istəməzdim. Sizdən xoş danışaraq danışdım. Tək Seda sayını göstərək haqlı çıxmadınız ki, o hərəkətdə başqa məqamlar var idi. Və o proqramdan sonra Seda neçə dəfə çağırdığı halda belə çıxmadım. Baxdım və oradakı o hərəkət yaraşmadı. Allah qoysa məhkəmə də aydınlıq gətirəlik. Hörmətiniz artıq olsun. Babur, hörmətiniz artıq olsun, problem yoxdur. Və mən belə olan hallarda hərdən bir yadıma düşür ki, axı mənim Ağdamda nə işim var idi ki, mən gedim orada yağlanım, sonra da mənə belə bir SMS gəlsin. Hə? O da var da. Eyb yox, keçib. Belə. Və indi bizim telefon xəttində birbaşa, bəli. Mən o cəhətdən demədim. Diqqətlə qulaq as, gör mən nə deyirəm. Düşünün hər halda söhbət nədən gelir. Bir bağlıca, indi mən deyəcəm onu. Hərdən bir yadıma düşür ki, axı mənim Ağdamda nə işim var idi ki, mən gedim orada yağlanım, sonra da mənə belə bir SMS gəlsin. Hə? O da var da. Eyb yox, keçib. Söhbət indi həmin o proqram barəsində yox, dünənlərin baş vermiş hadisədən gedir. Günel xanımı Günəbaxana dəvət elədi. Günel xanım dedi ki, bəs yox, ancaq mən bir dəqiqə, üzr istəyirəm. Günel xanım dedi ki, yox, mən tək gəlirəm, tək danışıram, belə hər kəs ki, mövzu var idi, mövzu ətrafında onun fikirləri bizə lazım idi. Və məhz hörmət qoyub dəvət eləmişik, gəlsin 2-3 nəfərlə bir yerdə söhbət eləsin və məhz hörmət-hörmətə bağlı anlayışı varsa, problem yoxdur, gəlib danışaydı da. Mən qardaşımla gəlim çıxım ora. Özümüzün haqqımızda danışaq. Ayrı dedikodu elə deyək. Mən verilişi kiməsə bir dəqiqə özümüz haqqında super, mega, puper stardık ya. Mən bütün bir verilişi Günel barədə danışıram. Burada konkret söhbət gedir, mövzudan. Ona qalsa mən gələk Günel xanımı yox ha. Alim Qasımov, İlhamə Quliyeva, Zeynəb Xanlarova. Sonra bizim mega starlarımız kimdir? Onları mən həss edirəm, onları dəvət edirəm ki, siz həqiqətən də böyüksünüz, həddən artıq belə əsr sənətkarsınız da. İndi isə dəvət edəcəyim şəxsi mən biləm ki, çoxdan da gözləyirsiniz. Söhbət Nami Qaraçıxurudan gedir. Bir daha salam verəm səni, var ol. Keçmiş bayramların mübarək. Bir bağlıca dinci bal nəfəsi dərginə, birazdan təzdən başlayırıq, hələ bir dənə qəşəng tort da kəsəcək burada. Hə, nə yaxşı. Hə, bəs nə bilmişdir? Bu günlərim ad günün olduğun üçün, buyur, hədiyəmiz var. Yaxşı da, inanma deyə. Buyur, maşallah. Halallıqla istifadə elə günəl. Bu belə, ondan başqa. Hələ tortun üstə bir dənə baxırıq. Bu sənsən. Götür.
Hərdən bir yadıma düşür ki, axı mənim Ağdamda nə işim var idi ki, mən gedim orada yağlanım, sonra da mənə belənsə SMS gəlsin. Hə? O da var da.